Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən Bakının Qaradağ rayonunun Ümid qəsəbəsində şəhid ailələr və Qarabağ müharibəsi əlillərinə 30 mənzil təqdim edildi. Yeni mənzilimizlə bağlı bütün diqqət və qayğıya görə bu sahədə əziyyət çəkən hər bir şəxsə dərin minnətdarlığımızı bildiririk və eləcə də Ali Baş Komandanımıza, ölkə rəhbərliyimizə təşəkkürümüzü bildiririk ki, Qarabağımızın azadlığı uğrunda Azərbaycan Respublikasının ərazi bütövlüyünün müdafiəsi ilə əlaqədar sağlamlığını itirmiş və şəhid olmuş şəxslərə həmişə diqqət və qayğı göstərir. Başda Ali Baş Komandan Cənab Prezident olmaqla hamınıza ayrı-ayrılıqda təşəkkür edirəm. Biz əslində biz qaldığımız yerdə kirayə yaşayırdıq, orada otaq balacaydı. O balaca otaqda yəni bütün eşyanın şəkilləri idi. Amma uşaqlar istəyirdi ki, otaq böyük olsun, daha çox şəkli olsun, məsələn paltarlar olsun. Vətən müharibəsində şəhid olan Yalçın Cavadovun 3 övladı da artıq bu geniş və işıqlı otaqlarda böyüyəcək. Öz otağıma atamın şəkillərini asacam, işqabıma atamın paltarlarını qoyacam. Əvvəlcə otaqları yox idi, indi sevinirlər ki, mama mənim öz otağım olacaq, mama mənim öz otağım olacaq, bu barədə sevinirlər. Şəhidlərin ailələrini nəzərdən çıxartmırlar, həmişə nəzərdə saxlayırlar. Çox az müddətə demək olar ki, geri dönüş oldu. Tədbirdə iştirak edən Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev vurğuladı ki, 2018-ci ildə 626 ədəd, 2019-cu ildə bundan 50% çox olmaqla 934, 2020-ci ildə əvvəlki ilə nisbətən 70%-ə qədər çox, yəni 1572 mənzil və fərdi ev şəhid ailələri və müharibə əllərinə verilib. 3000-ə yaxın mənzilin təkcə bu il ərzində şəhid ailələrinə, müharibə ailələrinə təqdim olunması planlaşdırılır ki, mən düşünürəm ki, bu proqram çox geniş və çox önəmlidir və bir çox bu kateqoridan olan insanımızın mənzil təminatının yaxşılaşdırılmasına böyük dəstək verəcəkdir. Artıq dediyim kimi 230 mənzil təqdim edilibdir. İl ərzində bu işlər sürətlənərək daha çox mənzillərin təqdimatı həyata keçiriləcəkdir. Qeyd edək ki, yeni mənzillə təmin olunanlar sırasında Qarabağ müharibəsi şəhidlərinin ailələri və həmin müharibənin əlilləri, aprel döyüşləri iştirakçısı, habelə 2-ci Qarabağ müharibəsi şəhidlərinin ailələri var.